Əhvalımız iştahımıza təsir edir. Bəzi insanlar kədərli olanda daha çox yemək yeməyə başlayır. Digərləri isə el dilində desək, iştahdan kəsilər. Çox vaxt stresli olanda çox yeyirəm ifadələrini işlədirlər. Mütəxəssislər isə deyir ki, bu əlamətlər əsasən nevrozun simptomlarıdır. Nəticədə insanda sürətlə çəki artımı başlayır. Qeyd edək ki, stres bədənin tarazlığını poza biləcək vəziyyətlərə reaksiyasıdır. Zərərli yemək vərdişləri və iştaha ümumi təsirləri ilə yanaşı sağlamlıq problemlərinə də səbəb ola bilər. Bulimiya deyirik biz buna, nevrotik çox yemə. Bu özü də nevrozun bir növüdür və o demək deyil ki, o pasiyent əsəbləşdi sadəcə yeyir də, belə bir fikir ola bilər. Nə edir ki? Amma bu özü də bir nevroz növüdür və nəyə gətirib çıxarır? Xəstələrdə artıq şiddətli çəki artımına. Çəki artımına, çünki ruh düşkünlüyü, depressiya özü də çəki artımına meyil yaradan bir yəni nəticədə bir xəstəlikdir. Yəni nevroz ona görə də belə pasiyentlər də mütləq nevrotik bir pasiyent kimi müalicə olunmalıdır. Və hətta dərman seçimində belə sizin söylədiyiniz simptomlar olan pasiyentlər xüsusi o dərmanlar, elə bir qrup dərmanlar var ki, sırf aşırı yemənin qarşısını almaq üçündür. Bunlar da ən çox akademik tipdə antidepresanlardır. Həkimin sözlərinə görə belə hallarda inteqrativ təbabətdə iynə batırma müalicə üsulundan istifadə edilir. Çünki iynə batırma ilə nevrotik pasiyentlər doğrudan da ideala yaxın bir müalicəsi mümkündür. Bu zaman xüsusi nöqtələrdir və bu nöqtələr ruh düşkünlüyünə, panik ataka, ruhun yəni problemləri deyək, çox düşünmədir, çox narahatlıqdır. Bəzi insanlar var, çox narahatlar, çox qayğılıdırlar. Yəni o özündən asılı deyil, deyirlər ki, həm hamının fikrini çəkir yəni. Bu xüsusi nöqtələrə iynələrin batırılması ilə inteqrativ tipdə biz belə pasiyentlərimizə yuxu pozulması olmalarıdır, depresiya hallardır, əzələ çəng olmalarıdır, qıc olmalarıdır, panik ataklar, həyəcan pozulmaları zamanı bu simptomların hamısını müvəffəqiyyətli şəkildə akupunkturla müalicə etmək mümkündür. Digər bir istifadə etdiyimiz ziyansız olan antidepresan, çünki akademik təbabətdə belə xəstəliyin müalicəsində istifadə olunan bir neçə qrup dərmanlar var ki, onların özündə kifayət qədər əlavə təsirləri var. Həkim onda qeyd etdi ki, xəstəliyin müalicə üsullarında müxtəlif ixtisaslı həkimlərlə bərabər işləmək mütləqdir. Əgər bu nevroloji travmadırsa, o zaman psixoloqla paralel işlənilir. Bəzən xəstələrdə oksigen çatışmazlığı olur ki, bu zaman da oksigen terapiyasından istifadə edilir. Mütəxəssislər bildirirlər ki, bu kimi hallardan uzaq olmaq üçün yürüyüşə çıxmaq, dostlarla və ailə ilə vaxt keçirmək, qeyri-sağlam qidalardan uzaq olmaq mütləqdir. Şahmin Qasımova, STV Xəbər.